Hörmətli izləyicilərimiz, bir dənə paket kupçalı evimiz var, paket. 4 otaqlı, yeni ustamızda işləyir, super ustam. Kim istəsə müraciət edə bilər. Bax, atdıq vırırlar, indi gəldim çəkməyə. Ağ atdıq deyirlər, emisiyanı atdıqdır. Bir dənə qəşəng fasad qurulacaq bura. Həyət 3 sotun içindədir, bax, bu dənə əldamısı da var burada. Qəşəng, super bir dənə variantdır. Paket, kupça, qeydiyyata düşürük, ipoteka ilə də satış mövcuddur, hörmətli izləyicilərimiz. Fasad, möhtəşəm bir şey çıxacaq, hörmətli izləyicilərim. İnandırım sizi bu qiymətə, bu cür paket kutsalı evlər qalır. 4 otaqlıdır. Çox yüksək səviyyədə iş gedir. Tarsovqası vırılır, altlığıdır bunun. Üstü indi bir dənə fasad vırılacaq, alə. İçəri girdik, bura istifoldu. Bura istifoldu. Bura da şöyə olmuram, indi. Qabərik, qəşin, qəşin, bura istifoldu. Bax, aslan onların sadəyə hamısı qaydasında. Burada hörmətli izləyicilər, sanuzəyi birinci mərtəbədə. Asma tavan hamısı qaydasında. Burada bir dənə qlobok eləyirlər. Bax, bəli, kombin otağı da burada nəzərdə tutulub. Evin hər bir tərəfindən məsafə saxlanılır. Burada zal. Vav, hörmətli izləyicilər, 40 qarda yaxın zalıdır, hər kəs oradan baxsınlar. Pəncərənin şəbəkə sistemini götürürlər. Ümumi evimiz 4 qarda, aşağıda 1 mətbə, 1 zal, 1 sanuzeyə, yuxarıda 3 qarda yuxarıda qalınmalıdır. Son tamamlanma işlət edir. Hələ mən deyirik, 8 ayda içilir. Bax, ustamız lazer işləyir, keyfiyyət işləyir. Hörmətli izləyicilərimiz, çıxaq çöpü mətbəyə, indi bax. Klyonka səliblər ki, qol cızılığı dağılmasın. Hörmətli izləyicilər. Ay, maşallah. Yaxın otağında şeyə baxır, interiyerə və dizayna bax. Böyük pəncərə götürdə. Qantış dedə xeyli pul qoymuşam bura, xeyli. Mərtəblər arası monolit betondur. Tam keyfiyyətli, məsləhətli evdir. Ev evlərdən qaçırmaq olmaz. Qiymət və uzun bir qiymətə satışı çıxır. Bir yandı da sanuzey. Bax, burada gizli tapı. Nə bilim, belə bir gizli tapı bir dəfə. Belə bir şeylərdir. Bunu bax. Qəşin. Əla. Bir yandı da böyük qapıdan buradadır. Baxa bilərin, qəşin. Normalindir, radiyyat və xətləri seçilir. Vəziyyətlər bütün hər tərəfdə qoyulub. Tam keyfiyyətdir. Bir dənə yataq otağı da buradadır. Burada da hörmətli izləyicilərimiz şifonerin yeri nəzərdə tutulub. Yataq otağımız şifoneri nəzərdə tutulub. Hər bir şey lahiyyə ilə sızılıb. Paket, kupça, ipoteka ayrılıb. İpoteka kiməsə ayrılırsa ala bilər. Sənəd tam sənəddir. Yəni paket, kupçadır. İpoteka ayrılanlar varsa bizə müraciət edəsin, həll eləyə geçsin. Birinci banka müraciət edin. Bank sizə ipoteka ayrılırsa gələ bilərsiniz. Xahiş edirəm, tam təminli qapılar qoyulacaq, aboylar vurulacaq, həyətin tam eti vurulacaq, birinin fasadı vurulacaq, tam hazır, cil yaşa vəziyyətdə veriləcək. İnşallah, real aldılar, buyursunuz, əl gəlsin.